El-Gâşi'ye bürüyen suresi Mekke'den azil olmuştur. 26 ayedir. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. El-Etâke <Sessizlik> hadîsul Nəhşəti bütün aləmi bürəcəy hadisənin qiyamətin xəbəri sənə yetişdimi? Ujuhu yəmmə izin xəşian O gün bəzi üzlər zəlil və çökmüş olar. Amilətun Onlar əbəs yerə səy edənlər, zəhmətə düşənlərdir. Onların dünyəvi əməlləri axirət əzab-əziyyətinə səbəb olar yaxud da axirət əzabının içərisində əziyyət çəkənlərdir. Tan naramya Çox qərarətli ota girəcəklər. Onun hərarətini dadacaq və yanacaqlar. Tus tam in ein maniya. Qaynar bulaqdan içirdiləcəklər. Laysa lahum taamun Onların yemeği kurumuş acı başka bir şey olmaz. Onu hiç heyvanlar da yemez. La yusminu la O yemeği onları ne kökelder ne de açlıktan kurtarar. O gün bəzi üzlər isə şad və tərəvətlidir. Nisahiyya radiyə Onlar öz dünyəvi səylərindən razı və xoşnud olacaqlar. mətinəliyə ali və uca məqamlı cənnətdə olarlar. Lə tens məufiha hə laziyə. Asla orda boş və bihudə bir söz eşitməzsən və eşitməzlər. Viha Orda daima ham bulağ var. Orada Orda uca giymetli tahtlar var. Bulağın yanında onların karşısına piyaleler koyulmuştur. وَنَمَالِقٌ مَفْصُفَةٌ بِرْبِرİNİN Bir YANINA DÜZÜLMÜŞ YASTIQLAR وَأَنْذَرَ بِيَوْمَئِذٍ وَثَن وَDƏŞƏNMİŞ DƏBDƏBƏLİ XALÇALAR VARDIR أَنْفَلَأُ Məyyar onlar dəviyə baxmırlar mı ki, necə yaradılmışdır. Və göyü görmünlər ki, necə ucaldılmışdır. və dağlara baxmınlar ki yerin səthini camıxlanmış və qamətləri dikəlmişdir. və, və bu yeri görmənlər ki necə döşənmiş və düzənlənmişdir. və zikr Belə isə Öyüd nəsihət ver ki, sən peyğəmbər olaraq ancaq öyüd nəsihət verənsən. Ləstə aləyin bimusaytır. Sən onların üzərində hakim deyilsən. Onların qəlbinə hakim deyilsən ki, onları iman gətirməyə məcbur edəsən. Nə də onların cəmiyyətlərinə hakim değilsən ki, zorla hökm yürüdəsən. Və nə də onların talələrinə hakim değilsən ki, onlara axirət cəzası verəsən. İllə man tawalla və kəfur. Öyüd nəsihət verməyinə davam et. Lakin kim sənin öyüd nəsihətindən sonra üz çevirer ve kafir olarsa ve yuazibuhullahul azabel ekber Allah ona en büyük yazabla azab verer. İnne ileyna şübhəsiz ki onların axır dönüşü bizə tərəfdir. Dumme inna 'a'nena hisabehu Bu zaman şübhəsiz onları haqq əsəbə çəkmək də bizim öhdəmizədir.